Əsas xətt ondan ibarətdir ki, məhkəmənin araşdırmasına həmin bəyanat, həmin xəbər, həmin məlumat təsir edir, etmir. Əsas budur. Əgər məhkəmənin araşdırmasına təsir edə biləcək gücdədirsə, deməli şəxsin təqsirsizlik prezumpsiyası pozula bilər. Müəyyən bir yaş dövründə insanlar öz hüquqları ilə maraqlanmağa başlayırlar və öyrəndiyimiz ilk hüquq prinsiplərindən biri təqsirsizlik prezumpsiyasıdır. Hamımız eşitmişik ki, insanın təqsiri sübut olunmadan, məhkəmənin qanuni qüvvəyə minməmiş hökmü olmadan heç kəs təqsirli hesab edilə bilməz. Və bu cümlə nə qədər sadə səslənsə də, bununla bağlı fikir ayrılıqları var. O baxımdan da hüquqşünaslar birbaşa məsuliyyət daşıyırlar ki, bu mövzuda hüquqi təfəkkür formalaşsınlar, düzgün hüquqi təfəkkür formalaşdırsınlar. Və biz də bu məqsədlə bu gün Vəkillər Kollegiyasının üzvü Babək Həmidovu dəvət etmişik. Babək bəy, xoş gəlmisiniz. Xoş gördük. Təşəkkür edirəm sizi məni dəvət etdiyinizə görə və belə bir cinayət hüququ ilə bağlı önəmli bir mövzunu seçdiyinizə görə minnətdaram. Babək bəy, elə ilk sualımız da odur. Təqsirsizlik prezumpsiyası nədir? Təqsirsizlik prezumpsiyası ilk öncə onu qeyd etmək lazımdır ki, cinayət hüququ ilə bağlı ən önəmli təsbit olunmuş hüquqlardan, müddəalardan, anlayışlardan biridir. Mahiyyəti ondan ibarətdir ki, konkret olaraq Azərbaycan Respublikası Konstitusiyasında da bu qaydada təsbit olunur və dünyanın bildiyiniz bütün hüquqi dövlətlərində də demək olar ki, hamısında da eyni qaydada təsbit olunub. Şəxs haqqında məhkəmənin qanuni qüvvəyə minmiş hökmü olmadıqca həmin şəxs təqsirkar hesab olunmur. Nəticə etibarilə bu anlayış o deməkdir ki, başa düşülən dildə, vətəndaşlar üçün aydın olan dildə desək, şəxsin həbs edilməsi, hadisə yerində yaxalanması, cinayət başında tutulması, əlində cinayəti törədən silah olması, üstündə cinayətin izlərinin olması, cinayəti törətməyinə dair video görüntülərin olması, müxtəlif şahidlərin olması, bütün bunlar belə bir şəxsi həmin cinayəti törətməkdə dövlət qurumları və o cümlədən də cəmiyyət üçün və media üçün nəticə etibarilə həmin şəxsi təqsirli bilməyə kifayət etmir. Həmin şəxs o vaxt təqsirli hesab olunur ki, həmin sadaladığım dəlillər sübut kimi məhkəmədə qiymətləndirilir və nəticə etibarilə məhkəmə həmin sübutlar əsasında sübutların mötəbər olduğunu, sübutların işə uyğunluğunu, bütövlüyünü, qanuni yolla əldə edilməsini, bütün bu sübut etmə standartını keçdikdən sonra artıq məhkəmə nəticə etibarilə həmin şəxsin təqsirli olmağı ilə bağlı hökm qəbul edərsə və həmin hökm qanuni qüvvəyə minərsə, biz ondan sonra həmin şəxsi artıq qeyd edilən əməli törətməkdə təqsirli bilə bilərik. Başa düşülən dillə desək, cinayətkar hesab edə bilərik. Lakin az öncə sadaladığım dəlillər, faktlar, əsaslar olmağı, məhkəmənin hökmü olmadan onların olmağı nəticə etibarilə şəxsin təqsirliliyi üçün həmin cinayəti törədibdir filan şəxs deməyimiz üçün əsas deyil və əsas hesab olunmur. Qanun buna bu qaydada baxır. Bəs bizim o hökm olmadan kiməsə sən qatilsən, oğrusan və s. deməmiz şəxsin təqsirsizlik prezumpsiyasını pozur? Çox yerində sualdır. Məsələ nədən ibarətdir? Məsələ ondan ibarətdir ki, konkret kazus üzərindən də danışa bilərik və yaxud da ki, ümumi qaydada danışa bilərik. Məsələn, ilkin olaraq şərəf və ləyaqətin anlayışı var. Hər bir halda təqsirsizlik prezumpsiyası həm də şəxsin şərəf və ləyaqətini qoruyan bir anlayışdır. Və o cümlədən böhtan anlayışı da var cinayət hüququnda. Mülki qanunvericiliyə şərəf və ləyaqət, cinayət qanunvericiliyində böhtan anlayışı da var. Təqsirsizlik prezumpsiyası o zaman işə düşür ki, şəxsin haqqında cinayətlə bağlı bir təqib var. Həmin cinayət təqibi yekunlaşmamış, artıq onun haqqında cinayətkar görüntüsü yaratmaq və bunu belə deyim, tirajladıqda o təqsirsizlik prezumpsiyası işə düşür. Əks təqdirdə iki şəxsin məsələn bir işdə və yaxud da ki, hər hansı bir işgüzar ortamda birinin digərinə oğru və yaxud da qatil deməyi o şərəf ləyaqəti alçaldan məsələlərə xidmət edə bilər. Amma təqsirsizlik prezumpsiyası sırf cinayət hüququ prosessual anlayış baxımından cinayət təqibinin gedişatında pozula bilən bir hüquqdur. Yəni cinayət təqibi olmadığı təqdirdə təqsirsizlik prezumpsiyası işə düşmür. Cinayət təqibi başladığı təqdirdən sonra artıq o təqsirsizlik prezumpsiyası hüququ var şəxsin. Yəni artıq təqsirləndirilən şəxs deyə bilər ki, mənim haqqımda məsələn Azərbaycan Respublikasında
mənim fəaliyyət göstərdiyim, hüquqşünas vəkillik fəaliyyəti göstərdiyim 13 il ərzində gördüyüm ən çox təqsirsizlik prezumpsiyası hüququ pozulan şəxs İlkin Süleymanovdur. Yəni Tovuzda 9 yaşlı deməli Nərmin adlı uşağın cinayətində təqsirləndirilən İlkin Süleymanov, bu mənim təsbitimdir mediadan, ictimaiyyətdən, ən çox təqsirsizlik prezumpsiyası pozulan şəxsdir. O şəxsin haqqında bu gün də yaxından izləyirəm həm məhkəmə prosesini. Bu gün də qanuni qüvvəyə minmiş məhkəmə hökmü yoxdur. Lakin ilk gündən, ilk dəfədən həmin şəxs polis idarəsinə dəvət ediləndən, həmin şəxslə bağlı ictimaiyyətdə geniş məlumat ötürüləndən sonra ictimaiyyət tərəfindən də, media tərəfindən də, hətta bir çox rəsmi şəxslər tərəfindən də həmin şəxsin təqsirsizlik prezumpsiyası hüququ pozuldu. Cəmiyyətə artıq o qatil kimi təqdim edildi. Bunu media bilərəkdən və yaxud da bilməyərəkdən etdi. Yəni medianın bilməyərəkdən etməyi də onun belə deyim vəziyyətini yüngülləşdirən və yaxşılaşdıran hal deyil. Media bilməlidir. Nəyi necə təqdim etdiyini bilməlidir. Məsələn, cinayət hadisəsi ilə bağlı gündəlik növbətçi verilişlər olar. Məsələn, ola bilər qeyd olunur ki, məsələn, şəxs bu gün məsələn Azərbaycan Respublikasında son 24 saatda 2 cinayət hadisəsi baş verib. Məsələn, baxın sözdə nə deyir? 2 cinayət hadisəsi baş verib. Birincisi həmin hadisənin cinayət hadisəsi olduğuna hələ qiymət verilməyib. Həmin hadisə cinayət hadisəsi olmaya da bilər. Çünki o məhkəmənin yekununda ona qiymət verilir cinayət hadisəsi. Məsələn, ona qeyd eləmək olar ki, məsələn, daha dəqiq hüquqi terminlərdən istifadə eləmək olar ki, cinayət tərkibinin əlamətləri olan hadisə baş verib və yaxud da əməl törədilib. Belə demək olar. Çünki cinayət tərkibinin əlamətləri var. Bir əməlin cinayət olmağını özündə ehtiva edən əsas cinayət tərkibinin əlamətlərinin həmin əməldə olmağıdır. Həmin cinayət tərkibinin əlamətləri hər biri olduğu təqdirdə tam belə deyim də hüquqi nəzəriyyəsinə keçib izah etmək istəmirəm. Əlamətləri olduğu təqdirdə, elementləri olduğu təqdirdə məhkəmə ona baxır və o bütövlükdə məhkəmənin hüquqi sübut etmə standartından, ədalət mühakiməsindən keçdikdən sonra hökm qəbul olunur və ondan sonra bir neçə şey aydın olur. Birincisi aydın olur ki, əməl cinayət imiş, ikincisi aydın olur ki, bu cinayəti törədən şəxs budurmu, yoxsa bu deyilmi? Həmin şəxs artıq təqsirli bilinir bu cinayəti törətdiyinə görə yoxsa yox. Yəni artıq girişdə bizdə media qurumlarında bu səhvlik var. Məsələn, Bakı şəhərində 2 cinayət hadisəsi baş verib. Yəni hadisə baş verib. Hadisədə cinayət tərkibinin əlamətləri də ola bilər, amma bunun cinayət hadisəsi olduğuna məhkəmə qərar verəcək. Bu bir. İkincisi saxlanılan şəxslərlə bağlı məsələ deyirlər. Çox yaxşı haldır ki, bir çox media qurumları artıq 2 şəxs saxlanılmışdır deyir. Məsələn, bu yaxşıdır. Saxlanıla bilər. Hər kəs saxlanıla bilər. Amma artıq onu məsələn törətməkdə təqsirli bilinibdir demək və yaxud da ki onları məsələn bu şəxsi törətməyi ilə bağlı etiraf etdikləri ilə bağlı yəni media elə ehtiyatlı davranmalıdır ki, həmin təqdim etdiyi o belə deyim məlumat niyə burada çox medianın adını istifadə edirəm? Çünki insanlarda hadisəyə və şəxsə münasibətdə fikri media yaradır. Bu media dediyim bura sosial mediada aiddir, xüsusilə sosial mediaya aiddir. Çünki bu gün ictimai fikrə ən çox təsir edən demək olar ki, o sosial mediadır və o cümlədən kütləvi informasiya vasitələri, televiziyalar bura daxildir. Çünki media şəxsi necə təqdim edirsə, hadisəyə münasibətdə baş vermiş cinayət tərkibinin əlamətləri olan hadisəyə münasibətdə şəxsi necə təqdim edirsə, ilkin fikir cəmiyyətdə o qaydada formalaşır. Artıq cəmiyyət deyir ki, bu şəxs bu cinayəti törədibdir və o artıq ona cinayətkar gözü ilə baxır. Həmin şəxsin özü saxlanılıb. Məsələn, tutalım ki, yerləşdirilibdir hansısa saxlanma yerinə. Müvəqqəti tədrisxana da ola bilər, digər yerlər də ola bilər. Amma həmin şəxsin ailə üzvlərinə münasibətdə artıq həmin şəxsin təqsirsizlik prezumpsiyası hüququ pozulur. Artıq onun ictimai qınaq yaranır, ictimai təcrid yaranır. Yəni o hadisənin baş verən hadisənin miqyasından asılı olaraq. Yəni deyirəm, baş verən hadisənin miqyası nəticə etibarilə İlkin Süleymanov belə deyim, işində göründü ki, onun ailə üzvlərinə də, yaxın ətrafına da çox ciddi təsir etdi. Düzdür, bu gün artıq müəyyən bir o işdə ictimaiyyət baxımından normallaşma var. Artıq əvvəlki qaydada kütləvi şəkildə həmin işə belə deyim, o şəxsin təqsirləndirilən şəxsin təqsirsizlik prezumpsiyasını pozmaq gözü ilə baxmırlar. Amma ilkin mənada yaranan ajotaj, o hadisənin böyük ajotaj törətməyi, hadisənin olduqca ciddi, həssas bir hadisə olmağı və nəticə etibarilə təqdim edilən şəxsin media tərəfindən, kütləvi informasiya, sosial media tərəfindən, fərdi şəxslər tərəfindən
o qaydada təqdim edilməyi, onu artıq qatil obrazı, cinayətkar obrazı, məhkəmə hökmü olmadan artıq onu biz o qaydada elan elədik. Bəs nə düşünürsünüz? Yəni bu təqsirsizlik prezumpsiyasının pozulması üçün subyekt nə qədər vacibdir bizim üçün? Yəni bunu edən subyekt tutalım ki, məsələn Avropa məhkəməsinin daha çox yanaşması bu mövzuda elədir ki, indi o mövzuya da gələcək təbii ki, bir hüquqi nəticə yaradırsa bu, tutalım ki, bu prokurorluq olsun ya digər hüquq mühafizə orqanları olsun. Onlar yəni birbaşa media özündən o məlumatları vermir. Nəyəsə istinad edir, kiməsə istinad edir və əgər onlar həmin şəxsin təqsirsizlik prezumpsiyasını pozurlarsa və ya media pozursa və ya siz deyirsiniz məsələn üçüncü şəxslər, insanlar bunu pozursa, bunların hamısı təqsirsizlik prezumpsiyasını pozur, yoxsa sadəcə yenə dediyim kimi subyektdən asılı olaraq, məsələn prokurorluq bunu deyirsə, prokurorluğun dediyi sözlər həm də bir müəyyən hüquqi nəticə yaradır, ictimai qınaqdan əlavə. O baxımdan bunu edən subyekt nə qədər vacibdir? Olduqca vacibdir. Nəyə görə vacibdir? İlkin olaraq təqsirsizlik prezumpsiyasına hər kəs hörmət etməlidir. Tutduğu vəzifədən, sosial statusundan, çalışdığı qurumdan asılı olmayaraq, həyata keçirdiyi belə deyim, səlahiyyətlərdən asılı olmayaraq. Lakin bunun cəmiyyətdə yaratdığı təsir dairəsinə görə subyekt olduqca vacibdir. Yəni hansısa öz ətrafını izlədiyi sosial media istifadə edən şəxsin kiminsə haqqında təqsirsizlik prezumpsiyasını pozan ifadələr istifadə etməsi sözsüz ki, həmin cinayət təqibinə təsir etmir və şəxsin təqsirsizlik prezumpsiyası pozulurmu? Pozulur, amma əhəmiyyətli dərəcədə pozulmur. Şəxs bununla gedir ki, əhəmiyyətli dərəcədə pozulduğu təqdirdə artıq burada şəxsin hüquqlarının nəticə etibarilə cinayət təqibi zamanı, ədalət mühakiməsi zamanı kifayət qədər araşdırılmamasına gətirib çıxara bilər. Bu artıq nədir? Bu artıq sizin dediyiniz dövlətin əsas qurumlarının baş vermiş hadisə ilə bağlı bəyanatlarından asılıdır. Bu bəyanatlar olduğu təqdirdə artıq cəmiyyət düşünür ki, olduqca ciddi bir qurum, məsələn, Azərbaycan Respublikası Baş Prokurorluğu, Azərbaycan Respublikası Dövlət Təhlükəsizlik Xidmətinin birgə əməliyyatını keçirməsi nəticəsində filan cinayəti törətmiş şəxslər saxlanılıb. Baxın, bu bir məsələni deyimsə, biri var bəyanat yayma, biri var məlumat xarakterli. Avropa məhkəməsinin eyni qaydada olmuş işlərlə bağlı müxtəlif qərarları var. Birində bəyanatla bağlı məsələlərdə, məsələn, baş vermiş cinayət hadisəsi ilə bağlı məsələdə iki dövlət qurumu və yaxud da üç dövlət qurumu birləşib birgə bəyanat yayırlarsa və bu birgə bəyanatı dövlət televiziyasında ayrıca xüsusi vaxt ayrılırlarsa, həmin sırf hadisə ilə bağlı bəyanat səsləndirilirsə, artıq bu məhkəmənin müstəqilliyinə təsir edən hala qədər gətirib çıxara bilir. Və nəticə etibarilə şəxsin təqsirsizlik prezumpsiyası artıq məhkəmə hökmü olmadan təqsirli bilinməsi faktı o birgə bəyanatla dırnaqarası desək öz təsdiqini tapmış olur. Digər bir məsələ. Avropa məhkəməsində mən kazusun adını dəqiq deyə bilmirəm, amma işlərdən biri odur ki, şəxs baş vermiş hadisə ilə bağlı televiziyada göstərilən məlumatlar nəticəsində saxlanmağı, evində axtarış keçirilməyi televiziya mətbuatına sızır və nəticə etibarilə şəxs Avropa məhkəməsinə müraciət edir ki, mənim evimin göstərilməyi, mənim cinayət hadisəsinə bağlılığımın göstərilməyi mənim yaxın ətrafımda mənim cinayətkar obrazımı yaratdı. Şəxs yekunda bəraət aldıqdan sonra müraciət edir həmin televiziya şirkətinə qarşı ki, bəs bu məlumatların verilməyi zamanında mən saxlanılarkən mənim şəxsi həyatımı pozdu və təqsirsizlik prezumpsiyası ilə qorunan hüququmu pozmuşdu. O daha çox şəxsi həyatla bağlı müraciət etmişdi. Avropa məhkəməsinin mövqeyi onda belə oldu ki, təqsirsizlik prezumpsiyası, şəxsi həyat və demokratik cəmiyyət üçün zəruri olan məlumatların əldə edilməsi. Üç belə deyim də anlayışın prizmasından baxdı bu işə və orada incə bir xətt müəyyən elədi. O incə xətt nədən ibarətdir? Az öncə dediyim kimi, əgər böyük qurumlar, dövlət qurumları, nüfuzlu dövlət qurumları birgə bəyanat yayaraq bir hadisəyə, bir epizoda, bir şəxsə aid birgə bəyanat yayırlarsa və bunu dövlət orqanlarının, dövlət qurumlarının belə deyim, saytları, televiziyaları və yaxud da digər kütləvi informasiya vasitələri xəbərlərin xüsusi buraxılışında və yaxud da xəbərlər proqramının əsas hissəsində təqdim edirlərsə, bu şəxsin təqsirsizlik prezumpsiyasına nəticələnə bilər. Avropa məhkəməsinin bu qaydada belə deyim, presedentləri var. Lakin Avropa məhkəməsi qeyd edir ki, həm də demokratik deməli cəmiyyət üçün zəruri olan informasiyalar yaşadığı şəhərdə, yaşadığı rayonda, yaşadığı ölkədə baş verən cinayət
xarakterli, cinayət tərkibinin əlamətləri olan hadisələrlə bağlı informasiya almaqdır. Bu həm də demokratik cəmiyyət üçün zəruri məlumatlardan biridir. Orada incə xətt ondan ibarətdir ki, əgər bir cinayət hadisəsinə xüsusi yer ayrılırsa və o xüsusi təqdim olunursa, onun təqsirsizlik prezumpsiyası və o cümlədən də şəxsi həyatın pozula bilər, şəxsi həyat hüququ pozula bilər. Lakin bu xroniki xəbər ardıcıllığı ilə verilirsə, məsələn, bir neçə cinayət hadisəsi ilə bağlı məlumat 1 dəqiqəlik sujetdə 5 cinayət hadisəsi ilə, məsələn, Bakı şəhərinin Nəsimi rayonunda bu hadisə baş vermişdir. Məsələn, Xəzər rayonunda bu hadisə baş vermişdir. Məsələn, Binə qəsəbəsində bu hadisə baş vermişdir. Sadəcə hadisələri sadalamaqla, xronoloji ardıcıllıqla informasiyanın verilməyidirsə mətbuat tərəfindən, artıq bu şəxsin üzü göstərilsə də, onun yaşadığı yer göstərilsə də, onun saxlandığı cinayət ehtimal edilən hadisənin elementləri deyilsə də, həm şəxsi həyat hüququnu, həm də ki, təqsirsizlik prezumpsiyasının pozulması deyil. Çünki bu demokratik cəmiyyət üçün zəruri olan məlumatı mediada vəzifəsini yerinə yetirməlidir. Yəni buradakı bu incə xətt subyektlə bağlı məsələdə bundan ibarətdir. Subyekt olduqca önəmlidir və o təqsirsizlik prezumpsiyasına ciddi zərər vurmağı, az zərər vurmağı və yaxud da ki, əhəmiyyətli dərəcədə zərər vurmamağına görə ölçülə bilər. Əsas belə deyim, əsas xətt ondan ibarətdir ki, məhkəmənin araşdırmasına həmin bəyanat, həmin xəbər, həmin məlumat təsir edir, etmir. Əsas budur. Əgər məhkəmənin araşdırmasına təsir edə biləcək gücdədirsə, deməli şəxsin təqsirsizlik prezumpsiyası pozula bilər. Bəs şəxsin təqsirsizlik prezumpsiyası pozulubsa, nə edə bilər onun hüquqlarının bərpa edilməsi üçün? Birincisi, olduqca çətindir. Niyə görə çətindir? Təsəvvür edin ki, baş vermiş bir olduqca həssas məsələ var. Eyni kazus üzərindən danışmaq istəmirəm. Düşünün ki, eyni qaydada baş vermiş azyaşlı uşağın cinsi zorakılığa məruz qalması, qaçırılması, işgəncə ilə öldürülməsinə bağlı bir hadisə var. Cəmiyyətdə ciddi ajotaj yaradır və şəxs saxlanılır. Şəxs saxlanandan sonra 3-4 böyük dövlət qurumu, hüquq mühafizə qurumu birgə bəyanat yayır, saytlar, dövlət rəsmiləri falan artıq şəxsi cinayətkar kimi təqdim eləyir. Artıq həmin şəxsin ibtidai istintaqda, o cümlədən məhkəmədə hüquqların müdafiəsi çox ciddi dərəcədə əhəmiyyətsizləşir. Yəni artıq həmin şəxs məhkəmənin önünə gedəndə hakim, bilirsiniz, işə baxan hakimlər bu 3 məsələ əsasında qərar qəbul edir. Nədir? Yəni əsas 3 məsələ. Qanunun aliliyi, ədalət mühakiməsi və daxili inam. Qanun aliliyi və ədalət mühakiməsi məhkəmənin gedişatında baş verən proseslərə görə müəyyən etmək mümkündür. Amma hakimin daxili inamı artıq o prosesə çıxana qədər yaranıbdırsa, onu o prosesdə dəyişdirmək çox çətin olur və demək olar ki, mümkün olmur. İnsan faktoru. Bəli, insan faktoru vacibdir. Olduqca vacibdir. İnsan faktoru qalmalıdır. Amma o daxili inama biz təsir edəcək vasitələri aradan qaldırmalıyıq. Biz onu aradan qaldırandan sonra hakim artıq daxili inamına əlavə hər hansı bir informasiyanın, əlavə hər hansı bir bəyanatların, kütləvi informasiya vasitələrindən gələn məlumatlar təsir etmədən prosesə girəndə artıq o hər 3 fakt üzrə araşdırmasını təmiz apara bilmək qabiliyyətində olur. Lakin biz onun daxili inamına məhkəməyə qədər təsir ediriksə, artıq həmin şəxs daxili inam cəhətdən şəxsin təqsirsizlik prezumpsiyası öz-özlüyündə artıq pozulmuş olur. Və bu olduqca təqsirləndirilən şəxsin özü üçün də və onun müdafiəçiləri, vəkilləri üçün də çox ciddi ağır yükdür. Bunun altından çıxmaq demək olar ki, mümkün olmur. Məsələn, mən sizə bir məsələni deyim. Elə məhkəmə iclasları olur ki, məsələn, təqsirsizlik prezumpsiyası var. Təqsirsizlik prezumpsiyası varsa, hüquqda təqsirlilik prezumpsiyası da olub, işləyibdir. Təqsirsizlik prezumpsiyası öz-özlüyündə sadəcə bir ad deyil və bir cümlə deyil. Həm də təqsirsizlik prezumpsiyasının təsbit olunduğu ölkələrdə cinayət təqibi ilə bağlı məhkəmənin hansı çərçivədə araşdırmasını müəyyən edən bir müddəadır, bir normadır. Yəni o müəyyən eləyir ki, təqsirləndirilən tərəf və müdafiəçi getməlidir məhkəmədə, oturmalıdır belə və sadəcə bir söz deməlidirlər. Bizim bu cinayəti törətməyimizi sübut eləyin prokurora, ittihamçıya, dövlətə. Məhkəmə qarşısında və ictimaiyyət qarşısında dövlət qurumu kimi, dövlət ittihamı müdafiə edən qurum kimi baş prokurorluq öz prokuroru ilə, yəni ittihamçısı ilə hər kəsə sübut etməlidir ki, bu şəxs bu cinayəti törədib.
Yəni təqsirsizlik prezumpsiyası bunu deyir. Bu o deməkdir ki, dövlət özünün bütün vasitələrlə ibtidai istintaqa, müstəntiqə, qanunvericiliklə səlahiyyətlər verir ki, cinayət hadisəsinin açılması, sübutların toplanması, bütün bu məsələlərdə çox geniş səlahiyyətləri var. Vəkillərdə yoxdur. Müdafiə tərəfində yoxdur. Bunun özü bir hüquqi çəkmə prinsipinə zidd deyil, o ayrı mövzudur. Amma ibtidai istintaqda dövlətin bu səlahiyyətləri var. Bu gün olmalıdır, bu qaydada da qalmalıdır. Amma aşağı-yuxarı müdafiə tərəfinə də bu hüquqlar verilməlidir və bu barədə artıq ümumi belə deyim, dövlətlərdə də proseslər getməkdədir ki, tərəflərin o çəkmə prinsipindəki tarazlığı müəyyən edilsin. Söhbət burada ittiham və müdafiə tərəfindən gedir. Dövlət o bütün resurslarını istifadə edib cinayəti açmalı və o cümlədən də cinayəti açdıqdan sonra həmin cinayətin məhz həmin şəxs tərəfindən törədildiyini ictimaiyyətə və həmin şəxsin özünə sübut etməlidir. Bu dövlətin birbaşa olaraq təqsirsizlik prezumpsiyası ilə öz üzərinə götürdüyü vəzifədir. Yəni təqsirləndirilən şəxs az öncə dediyim kimi və onun müdafiəçiləri məhkəmədə gedib oturub sadəcə dinləyə bilərlər. Həmin sübutlar kifayət etmədikdən sonra məhkəmə xüsusi bir müdafiə olmadan, yəni passiv müdafiə ilə belə məhkəmə hökm verə bilər ki, şəxs törədilən cinayət hadisəsinə bağlılığı müəyyən edilmədi, sübutlar kifayət edilmədi və yaxud da törədilən əməl cinayət hesab olunmur və yaxud da ümumiyyətlə cinayət hadisəsi baş verməyib. Bu bəraətin əsaslarıdır cinayət prosessual məcəlləsində. Bunları qeyd etməklə. Siz gördünüz, burada mən müdafiə tərəfinin hər hansı bir sübutlar toplamaq və yaxud da nələrsə digər vasitələr saymadım. Çünki təqsirsizlik prezumpsiyası sübut etmə yükünü birbaşa olaraq verir və öhdəlik olaraq qoyur ittiham tərəfinin üzərinə. Bu təqsirsizlik prezumpsiyası var, təqsirlilik prezumpsiyası. Təqsirlilik prezumpsiyası o idi ki, bizdə bu işləmir, qanunvericimizdə təsbit olunmuyor. Bunu niyə deyirəm? Təqsirlilik prezumpsiyası odur ki, artıq müdafiə tərəfə təqsirləndirilən şəxs sübut eləməlidir ki, onlar baş vermiş cinayəti törətməyiblər. Bu absurddur, amma hüquqda köhnəlmiş vərəqlərində, cinayət prosessual məcəllələrində, cinayət məcəlləsində olmuş bir anlayışdır, konstitusiyalarda olmuş bir anlayışdır. Elə məhkəmə prosesi olur ki, təsəvvür eləyin ki, yəni təqsirsizlik prezumpsiyası artıq pozulmuş məhkəmə prosesi olur. Yəni şəxs haqqında təqsirsizlik prezumpsiyası o qədər önəmli bir hüquqdur ki, şəxs haqqında dövlət qurumları, kütləvi informasiya vasitələri cinayətkar obrazı yaradırlarsa məhkəmənin hökmü olmadan, məhkəməyə qədər hakimdə daxili ilə formalaşırsa, artıq orada nə təqsirsizlik prezumpsiyası işləyir, nə də ki təqsirlilik prezumpsiyası işləyir. Yəni dəfələrlə deməyim, bir neçə hallarda olubdur ki, məhkəmədə şəxsən özümün müdafiəçi kimi olduğum xüsusilə ağır və ağır cinayət işlərində açıq qeyd edeyim. Məsələn, dövlətə xəyanətlə bağlı cinayət işində. Dövlətə xəyanətlə bağlı cinayət işində artıq olduqca həssas bir dövrdə baş vermiş həmin cinayət hadisələri ilə bağlı məhkəmədə, ictimaiyyətdə artıq fikir formalaşdırılmışdır ki, müəyyən bir kəsim dövlətə xəyanət ediblər. Yəni bu artıq onların üstündə bir damğa var idi və bu təqsirsizlik prezumpsiyası pozulmuşdu. Şəxs onun altından çıxmaq müdafiə tərəfi olaraq bizim üçün böyük yük idi. Həmin vaxtı artıq təqsirsizlik prezumpsiyası da işləmir. Artıq dövlət, yəni məhkəmə artıq təqsirsizlik prezumpsiyasının, yəni dövlət orqanı tərəfindən həmin şəxsə, həmin belə deyim, cinayət hadisəsinin sübut edilməyinin standartının o dərəcədə gözləntisi yuxarı olunur. Çünki onun daxili inamına artıq əvvəlcədən təsir olunub. Yəni kütləvi informasiya vasitələri ilə və o cümlədən də bəyanatlarla təsir olunub, o daxili inamında formalaşdırıb məhkəmə. Və o cümlədən də təqsirlilik prezumpsiyası mən məhkəmədə deyirəm ki, hörmətli məhkəmə, təqsirsizlik prezumpsiyası bir yana, ən azından bizə şərait yaradın ki, biz təqsirlilik prezumpsiyasından olan hüquqlarımızdan istifadə edək. Özümüz müdafiəni quraq. Özümüz, məsələn, biz müdafiəni necə qururuq? Məsələn, ibtidai istintaq orqanı həyata keçirən orqanlar qədər bizim səlahiyyətlərimiz yoxdur. Biz müdafiəni məhkəmənin vasitəsilə qururuq. Məhkəməyə vəsatətlər veririk. Biz deyəndə mən ümumiyyətlə vəkilləri nəzərdə tuturam. Vəkillərin müdafiəni qurma üsulu 90% hallarda məhkəməyə vəsatətlər verməklədir. Məsələn, filan məsələ ilə bağlı sorğular istənilsin, əlavə ekspertiza keçirilsin, məhkəmə eksperimenti keçirilsin, filan şahidlər çağırılsın, hadisə yerinə baxış keçirilsin, hadisə yerində şəxsin ifadəsi yerində yoxlanılsın. Bütün əməliyyat axtarışı həyata keçirən şəxslər dindirilsin, əməliyyat axtarışında istifadə olunan videolara baxılsın. Yəni bütün bunları biz özümüz öz təşəbbüsümüz və öz verdiyimiz qərarla keçirə bilmirik. Biz bunların keçirilməyi ilə bağlı təkrar və yaxud da ki, əlavə məhkəməyə vəsatət verə bilirik. Yəni məhkəmə isə artıq
əvvəlcədən onun deməli daxili inamına təsir edən bəyanatlar varsa, kütləvi informasiya vasitələrində şəxsin həmin cinayəti törətməsi ilə bağlı nəticə etibarilə ciddi cinayətkar obrazı yaradılmış bir obraz ona informasiya kimi ötürülübsə, daxili inamı formalaşıbsa, artıq orada müdafiə tərəfinin də işi demək olar ki, çox ağır olur və həyata keçirilmir. Yəni təqsirsizlik prezumpsiyası o dərəcədə vacib bir hüquqdur ki, bu hüquq nəticə etibarilə məhkəməyə üzrə cinayət təqibinin araşdırılmasında təqsirləndirilən şəxsin hüquqlarının əsasını təşkil edir və o cümlədən də ədalət mühakiməsinin həyata keçirilməsinin əsas və birinci faktorudur. Bu mövzuya əslində toxunduq, amma istərdim ki, daha ətraflı məlumat verək insanlara, daha çox da qeyri-hüquqşünaslara. Əgər şəxsin təqsirsizlik prezumpsiyası pozulubsa artıq, yəni ki, onun təqsirli olmadığı sübut olunub, amma ki, bu dövrdə o işindən məhrum olunub ya mediada yayıldığına görə artıq insanlar onun müəyyən bir ictimai qınaq var və ya müəyyən əməkdaşlıqlarını itirib və sair və ilaxır müəyyən nəticələrə səbəb olub. Bu adamın hüquqları bundan sonrakı etapda nələrdir? Çünki təqsirsizlik prezumpsiyasının pozulması birbaşa hansısa sanksiya bildiyim qədər nəzərdə tutulmur. Amma olsun maddi yəni ki, ziyanın tələb olunması, olsun böhtan, təhqirlə bağlı iddialar. Başa düşdüm mən sizi. Birincisi onu deyim ki, şəxs qeyd edilən, yəni törətməkdə şübhəli bilindiyi və yaxud da ki, gedişatda təqsirli bilindiyi bir nəzəri ilə bağlı ciddi şübhəli olan əməli yekunda məhkəmə hökmü ilə törətmiş hesab oluna bilər. Amma bu o demək deyil ki, həmin cinayət təqibi müddətində onun təqsirsizlik prezumpsiyası pozulmayıb. Yəni təqsirsizlik prezumpsiyası işin nəticəsindən onun o cinayəti törətməyi ilə bağlı qanuni qüvvəyə minmiş məhkəmə hökmünün olub-olmamasından asılı olmayaraq həmin hökmə qədər olan müddətdə, zaman kəsimində, zaman axımında onun hüquqlarının pozulub-pozulmamağı ilə bağlıdır. Ola bilsin ki, məsələn, həqiqətən də bu şəxs o cinayəti törədib. Amma söhbət ondan gedir ki, biz bunu cinayətkar kimi nə vaxt təqdim eləmişik? Məhkəmə hökmü olmadan əvvəl. Deməli, artıq onun hüququ pozulubdur. Bütün, yəni qanunverici deyir ki, bütün o sözlərini, onu cinayətkar kimi təqdim etməklə bağlı bəyanatlarını və yaxud da digər məsələləri saxla hökmdən sonra, yəni anlaşılan, başa düşülən şəkildə desək, qanunverici deyir ki, şəxslə bağlı sənin dövlət qurumlarına və ictimai təşkilatlara ciddi tənqid edici və təqsirli bilici bəyanatların varsa, onu məhkəmə hökmü qanuni qüvvəyə minəndən sonra da verə bilərsən. Və onda daha əsaslı verə bilərsən. Deyə bilərsən ki, artıq məhkəmə keçirildi və məhkəmə ilə də sübut olundu ki, bu şəxs bu cinayəti törədibdir. Daha əsaslı şəkildə deyə bilərsən. Şəxs bundan necə qoruna bilər? Şəxs bundan qorunmağı şəxsin demək olar ki, hüquqi belə deyim də, vasitələr baxımından olduqca məhduddur. Məsələn, demək olar ki, şəxs təqsirli bilinirsə, ondan qorunmağı artıq çox çətin bir hala düşür. Təqsirli bilinirsə. Şəxs təqsirli bilmirsə, məsələn, böhtanla bağlı cinayət işinin başladılması və yaxud da şərəf ləyaqətin qorunması ilə bağlı müdafiəsinə dair mülki qaydada iddia qaldırmaqla bir qorunma vasitələrindən istifadə edə bilər. Amma şəxs təqsirli bilinirsə, bu artıq belə deyim də, onun təqsirsizlik prezumpsiyasında nəzərdə tutulan hüquqlarının qorunması üçün dediyim şərəf ləyaqətin müdafiəsi və böhtanla bağlı məsələlərdən istifadə etməsi artıq aradan qalxır. Əslində yenə qüvvədə qalır. Çünki o məhkəmə hökmü çıxana qədər onun haqqında o böhtan idi, o cinayəti törətməsi ilə bağlı verilən məsələlər. Çünki xəbərin verilmə ardıcıllığına baxsaq, bəyanatın yayılma ardıcıllığına baxsaq, o qaydadadır. Yəni nəticə etibarilə desək, bu hüquq özü cinayət hüququ üçün təqsirləndirilən şəxsin hüquqlarının həyata keçirilməsi üçün, cinayət təqibi zamanı ədalət mühakiməsinin həyata keçirilməsi üçün olduqca vacib bir anlayış olsa da, bunun qorunması üsulları çox məhduddur. Yəni bax, əsas məsələ bundan ibarətdir. Çox sağ olun Babək bəy, ətraflı məlumat verdiyiniz üçün, dəvətimizi qəbul etdiyiniz üçün. Təşəkkür edirəm. Sağ olun. Çox sağ olun. Sağ olun. Minnətdaram sizə. Bir neçə ildir ki, əkinçi olaraq azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi keyfiyyətli və
ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.